Türkiyədə həbs olunan Azərbaycanlı əsrli iş adamı, Palma Şişələr Qrupunun rəhbəri Mübariz Mənsimovdan xəbər var. Mənsimovun səhhəti həbsxanada pisləşdiyi bildirilir. Bu barədə Palma Şişələr Qrupunun nümayəndəsi Fidan Quliyeva sosial media hesabında məlumat paylaşıb. Bu dəqiqə aldığımız məlumata görə, Mübariz Mənsimovun səhhəti kəskin dərəcədə ağırlaşır. Həkimlər qan qidalandırıcı sistem qoşmaq istəsə də, Mənsimov bundan imtina edib. Sabahdan 65 yaşdan yuxarı insanlara evdən çıxmağa qadağan ediləcək. Bu Nazirlər Kabineti yanında operativ qərargahdan ölkədə koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədi ilə xüsusi rejim tətbiq edilməsi haqda qərarında bildirilib. Bu kateqoriyadan olan tənha yaşayan şəxslərə qanun vericiliyə əsasən sosial xidmətlərin göstərilməsinin təmin edilməsi tapşırılıb. Xalq arası Röya Ayxan, koronavirus pandemiyası ilə mübarizə çərçivəsində ölkəmizdə həyata keçirilən tədbirlərə qoşulub. Müğənni Prezident İlham Əliyevin müvafiq fərmanı ilə yaradılmış koronavirusla mübarizəyə dəstək fonduna 10.000 manat məbləğində iyan edib. Eyni zamanda Röya vətəndaşları koronavirusla mübarizəyə qoşulmağa çağırıb. Koronavirusla bağlı paytaxtda fəaliyyət göstərən iri ticarət mərkəzləri fəaliyyətini bir ay müddətinə dayandırır. Sədri Ticarət Mərkəzinin İdarə Heyətində isə koronavirusla bağlı müşavirə keçirilib. Bu barədə Mərkəzin İdarə Heyəti sədrinin müşaviri Mükar Qədimov məlumat verib. Onun sözlərinə görə, mövcud vəziyyətlə əlaqədar vətəndaşlara kömək məqsədi ilə mərkəzdə işləyən bütün sakinlərin yer pulundan azad olunması barədə qərar qəbul edilib. İdarə Heyətinin sədri Yusuf Qədimovun tapşırığı ilə martın 15-dən başlayaraq bütün sahibkarlar yer pulundan azad ediliblər. İdarə heyətinin qərarına əsasən, Sədərək Ticarət Mərkəzində işləyən sahibkarlar istənilən vaxt mağazalarını bağlaya və məzuniyyət götürə bilərlər. Ölkədə koronavirus təhlükəsi davam etdiyi müddətcə heç bir sahibkarlardan yer pulu alınmayacaq. Bazar fəaliyyətini davam etdirsə də bu dəyişməyəcək. Bakı Sumqayı şəhərləri və Abşeron rayonunda qeydiyyatda olmayan şəxslərin mart ayının 19-dan 29-una dək qeyd olunan ərazilərə görüşləri üçün qadağanın qüvvədə olmasına baxmayaraq, ayrı-ayrı minik və yük avtomobillərinin sürücüləri tərəfindən qeydiyyatsız sərnişinlərin daşınması hallarına tez-tez rast gəlinir. Bu barədə Baş Dövlət Yol Polis İdarəsinin məlumatında bildirilir. Sürücülərdən bir daha xahiş olunur ki, yollarda, xüsusilə də keçid postları təşkil edilmiş ərazilərdə sıxlıq yaranmaması, habelə özlərini məsuliyyətə cəlb edilməmələri üçün xüsusi rejimə ciddi riayət edilsin. Bakı, Sumqay şəhərləri və Abşeron rayonunda qeydiyyatda olmayan sərnişinlərinin həmin istiqamətində daşınması hallarına yol verilməsin. Əks təqdirdə Respublikanın müxtəlif şəhər və rayonlarında qeydiyyatda olmayan sərnişinlərin daşınması Azərbaycan Respublikası İnzibatı Xətərlər Məcəlləsinin 211-ci maddəsinin tələblərinin pozulması, yəni epidemiya əleyhinə rejimi pozulması kimi qiymətləndiriləcək və bu qaydaları pozmuş sürücü və sərnişinlərə 100 manatdan 200 manata dək məbləğdə cərimə və ya bir ay müddətinə həbs cəzası tətbiq ediləcək, deyə məlumatda qeyd olunur. Xalq arası Məsim İbrahimov da Prezident İlham Əliyevin koronavirusla mübarizə çağırışına qoşulan məşhurlardandır. Sənəti bir aylıq əmək haqqını koronavirusla mübarizə fonduna iyan edib. Xanəndə eyni zamanda digər həmkarlarını da bu çağırışa qoşulmağa səsləyib. Təcili və təxirə salınmaz tibbi yardım şöbəsinin avtomobili vasitəsilə rayondan Bakı şəhərinə sərnişin daşıması ilə bağlı sosial şəbəkələrdə yayılan video materiallarla bağlı təbib açıqlama yayıb.
Təbibdən reporta verilən məlumata görə Ağsu rayon mərkəzi xəstəxanasının təcili və təxirəsalınmaz tibbi yardım şöbəsinin avtomobili vasitəsilə rayondan Bakı şəhərinə sərnişin daşıması ilə bağlı sosial şəbəkələrdə yayılan video materiallarla əlaqədar məsələ araşdırılıb. Araşdırma zamanı məlum olub ki, təcili və təxirəsalınmaz tibbi yardım şöbəsinin sürücüsü Səmədov Sadiq Yarməmmədoğlu xəstəxanadan çıxdıqdan sonra yoldan avtomobilə qazanç məqsədi ilə sərnişin götürüb. Sürücü 23 mart 2020-ci il tarixdə Ağsu rayon mərkəzi xəstəxanasının direktoru Şərəbanı Məlikovanın əmri ilə işdən azad edilib. Eyni zamanda Ağsu rayon mərkəzi xəstəxanasının direktoru Şərəbanı Məlikova və direktor müavini Əli Hüseynova təbib tərəfindən xəbərdarlıq edilib. Azərbaycan Respublikası Nazirlər Kabinetinin yanında operativ qərargah açıqlama yayıb. Qərargahdan reporta daxil olan açıqlamada bildirilib ki, Azərbaycan Respublikasında 7 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. Hazırda Azərbaycanda xüsusi rejimli xəstəxanalara yerləşdirilən və müşahidə altında olan 61 nəfər aktiv koronavirus xəstəsi həkim nəzarəti altındadır. Onlardan 3 nəfərinin vəziyyəti orta ağır qiymətləndirilir, digərləri isə özlərini normal hiss edirlər. Səhhətləri stabildir. Pasiyentlərin müalicəsi ilə bağlı zəruri tədbirlər davam etdirilir. Azərbaycanda koronavirusa yoluxma halları ölkəmizdə xaricdən gələn şəxslər sırasında və ölkə daxilində insanların biri-birini yoluxdurması faktları üzrə aşkarlanır. Koronavirus infeksiyasının yayılmasına yol verməmək üçün hər bir şəxs gigiyena qaydalarına Ümumdünya Səhiyyə Təşkilatının Nazirlər Kabineti yanında operativ qərargahın tələb və tövsiyələrinə ciddi riayət edilməlidir. Vətəndaşlardan özünü təcrid tədbirlərinə uyğun davranmaq, yalnız ciddi ehtiyac yarandıqda evdən çıxmaq, digər şəxslərlə minimum kontakt olmaq, insanların sıx toplaşdığı yerlərə getməmək, mövcud preventiv tədbirlərin şərtlərinə ciddi əməl etmək tələb olunur. Qərargahdan bildirilib. Koronavirus infeksiyası dünya ölkələri arasında sürətlə yayılmaqda davam etdiyindən ciddi preventiv tədbirlər tətbiq olunmaqdadır. Bununla bağlı Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Virusun geniş yayılma sürətini nəzərə alaraq, insanların kütləvi toplaşdığı məkanlar üzrə əlavə tədbirlərin görülməsi zəruriyyəti yaranıb. Bu baxımda nəzdindəki ərzaq mağazaları və apteklər istisna olmaqla, ölkə ərazisində iri ticarət mərkəzlərinin və malların fəaliyyəti 23 mart 2020-ci il tarixdə saat 24:00-dan etibarən bir ay müddətinə dayandırılır. Azərbaycan Respublikasının 1-ci vitse-prezidenti Mehriban Əliyeva koronavirusla mübarizəyə dəstək fonduna iyanə edib. Reportun xəbərinə görə bu barədə məlumat Mehriban Əliyevanın Instagram akkauntunda yer alıb. 1-ci vitse-prezidentin bununla bağlı açıqlamasında deyilir: Əziz həmvətənlər, ölkəmizdə koronavirus infeksiyasına qarşı preventiv addımlar atılması və mübarizə tədbirlərinin gücləndirilməsi məqsədi ilə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 19 mart 2020-ci il tarixli fərmanı ilə yaradılmış koronavirusla mübarizəyə dəstək fonduna könüllü olaraq ödəmələr həyata keçirən bütün təşkilatlara, şirkətlərə, fiziki və hüquqi şəxslərə dərin minnətdarlığımı bildirirəm. Bu şübhəsiz ki, Azərbaycan xalqına xas olan xeyriyyəçilik ənənələrinin davamı da eyni zamanda xalqımızın birliyinin, həmrəyliyinin göstəricisidir. Sizin ölkənizin üzləşdiyi bu problemə biganə yanaşmamağımız və Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin çağırışına qoşulmağınız çox yüksək qiymətə layiq addımdır və müasir Azərbaycan cəmiyyətində mərhəmət və şəfqət kimi hisslərin mövcudluğundan xəbər verir. Azərbaycan vətəndaşının sağlamlığının qorunması naminə mən də bu təşəbbüsə qoşuluram və Azərbaycan Respublikasının 1-ci vitse-prezidenti kimi 1 illik əmək haqqı məbləğini koronavirusla mübarizəyə dəstək fonduna iyanə edirəm. Koronavirusla mübarizəyə dəstək fonduna könüllü olaraq ödəmələr həyata keçirən hər kəsə bir daha təşəkkür edirəm və bütün həmvətənlərimizi həmrəylik vətəndaş məsuliyyəti nümayiş etdirməyə Nazirlər Kabineti yanında operativ qərargahın tövsiyə və tələblərinə ciddi riayət etməyə çağırıram. Dərin hörmətlə, Mehriban.